Realdasız. Bugün təxminən saat 11 radələrindən başlayaraq Qubada güclü külək müşahidə edilməkdədir. Günün ikinci yarısı isə küləyin sürəti daha da şiddətlənib. Şimal-Şərq Regional Hidrometeorologiya Mərkəzindən verilən məlumata görə hazırda Qubada küləyin sürəti 18-20 metr saniyə təşkil edir. Güclü küləyin nəticəsində rayonda bir sıra fəsadlar qeydə alınıb. Belə ki, hazırda biz Quba-Xaçmaz yolunun Zərdabi qəsəbəsi ərazisindən keçən hissəsindəyik və külək nəticəsində iri gövdəli ağac yaxınlıqdan keçən qaz xəttinin üzərinə düşüb və nəticədə həm də avtomobillərin hərəkətində də müəyyən çətinliklər müşahidə edilməkdədir. Eyni zamanda onu da bildirim ki, tək burada deyil, Quba şəhərinin də bir neçə ərazisində küləyin təsirindən ağaclar yerindən qopub. Digər ərazilər barədə rayon Fövqəladə Hallar Komissiyası ilə əlaqə saxlasaq da hər hansı ciddi fəsadın qeydə alınmadığı bildirildi. Bununla belə hazırda külək müşahidə edildiyindən hər an hansısa hadisənin baş verməsi qaçılmazdır. Təbii ki, belə bir hal baş verdiyi təqdirdə biz sizə dərhal məlumat verməyə çalışacağıq. Və hələlik bizdən bu qədər. Ümumilikdə isə ən son xəbərlərdən məlumatlı olmaq istəyirsinizsə, daim dialı izləyin.